Bu dırnaqları da belə-belə uzadırıq. Qopartmırsan, dəymirsən. Yemirsən. Baş parmağın qaldı. Oy Allah. Üstündən bak vura bilmərəm. Uşaqlar mənim üzümü görür ki, mənsizdir var. Belə qəşək qalırlar, artıq mənsizliyə öyrəşiblər. Mən. O söz mənim elə bir söhür söylürlər onda mənə. Onda bazadılar həm də. Niyə darıxmıram, çox darıxıram. Çox darıxıram, prosto neyim? Mən istirahat, sağlamlıqlar üçün lazımdır, geçsin istirahat eləsin. Burada nə var? Dörd divar arasında qalmaqla. Telefon oynayırlar bütün günü, telefon, telefon. Amma ora gedəndən telefon üzü görmürlər. Həyatda, bostanda girirlər qəşək özləri üçün. Yiyirlər, içirlər, gəzirlər. Qaynanam gildə qalırlar. Anam gildə yox. Müştəri özünü göstərmək istəmir. Kod 20R. Koydinin lakın 8 manat alıram. Bu həm poligel, həm forma geldi. Birinci poligel oldu, sonra forma geldi oldu. Çünki dırnaq yox idi. Əvvəlini paylaşacağım. Ya bunun əvvəlini mütləq paylaşmaq lazımdır ya. Təsəvvürün yadımdan çıxıb əvvəlini çəkməmişəm. Gəl sübut elə ki, indi, ay o deyil, ay o deyil. Öz dırnaqlarımı tələb eləyim. Öz dırnaqlarımın uzunluğudur bu? Yox. Qoydum sizə üstündə. Hə, tipsə. Mənə səslə dediyini, gəlim görün bu dırnaqlarımı eləyə biləcəksiniz. O söz qoy. O söz elə bil məni söyüdün də, nabacı. Yəni, söyüsəydin o qədər təsirin. Hərdən səbri çatmışım ki, o mənədə. Mənim çox səbrim çatıb, prost mənim bayaq yuxum pis gəlirdi. Su içəm, üzrə ayıldım. Gəlirlər, birdən mənə arada. Ayıldın əmək.
Qiymətlərlə bağlı WhatsApp-a yazım, atım. Qiymət cədvəlini burada o qədər. Çünki dırnaq növləri çoxdur. Buna baxıb yatarım. Bax, yat. Adam elə olan da həm əhval ruhiyyəsi də düzəlir. Əlbəttə ki, düzəlir. Deyə bir xudalaşmağa razıyam. Döysünlər mən, amma dırnaqlarım qəşəng olsun. Hə? İşə də gedəndə utanmayasın. Ən əsası. Hı? Ən əsası. Hə. Mənim adi burada dırnaqlarım biraz şey olan kimi utanıram. Bitti. İkinci qatı da vuracağım. Hı-hı. Çünki boşluqlar var. Hı-hı. Onu elə saxlaya bilmərəm. Tələssəndə dayı onu da... Yo, vur. Nə dilər desinə, bilmirəm. Vur, geçsin. Vecimə də dölə. Rəngi çox gözəldir, öldüm. Lakın hələ iyini fikir versən, necə gözəl iyi gəlir, çiyələ iyisi gəlir. Koreksiya eləyəndə maraqlı olur, bu lakın. Qoy. Ver. Bilməzim, düşün, bir qışı səbirlə işləyirsən. Anladın. Mən? Mən çox səbirliyəm. Həm də yoldan şeyləmə, başdan sovda eləmirsən. Yo, məndə şey yox. Davay tezirin qutasını geçsin. Onda adam gəlmək istənir. Məndə o şey yoxdur. Ay bacı, nədir başıva dönüm? Ay bacı, nədir? Buy. Qanatlarım özləmiş beni. WhatsApp-da yazıyorlar. Hə, bütöv hamısını qoy. Mənə cavab verin. Ay, bacı, boşuva dönün, mümkün verdənə qadan alım. İş qoy, görürəm axı. Bayaqdan deyirəm, mənə yazan yoxdur, biraz elə bir çox oldu. Möhtəşəm dəyilişim, Badışqa. Can, çox sağ ol. Ürəyim, canlıdasansa, eşitirsənsə təşəkkür eləyirəm. Çox sağ ol.
koy. Birden telesersin. Hı? Yazıp birden telesersin ha. Darda boyu yoksa bir çekirsin ha. He, top çekeceğim şu. Birden telesersin. Beni 10 dakika çıkaram. Teles mi ya? Birden telesersin. Beni 10 dakika çıkaram. 10 dakikasın. Bir de sınav var. Yaşta niye yarım saate çıkaram? Cüzi. Cüzi gayet alıp giden benden. Diyen gözde tez geldi, vurma gözde. Tez gelir ha. Topunu çekeyim sonra. 8'e 20 dakika işlemiş başlamışıq. 3 saat. 3 saat. O zaman kelim daha şey söyleyeyim. Hiç olmaz. Koy. Ver. Bir saat yarımlık işi 3 saata. Ürəyim, bir saat yarıma cəb dırnağı elə, mən sənə 100 manat pul verirəm. Yox, ana, bir saat. Eləyə bilər ya da başdan sonra. Yox, səliqəli eləsin də, daha demirəm ki, üstünə geri qoyub pilkalamasın, laq çəksin. Səliqəli olmur axı. Bir saat yarıma cəb dırnağı elə, mən sənə 100 manat pul verirəm. Bax, bu qədər cəmatın içində deyirəm. Eləmək olmaz heç vaxt. Eləmək olmaz başdan sonra necə gəldi tez bazar. Yox, yox, səliqə, həmin səliqə olsun da. Anlayacaq. İki günə qurular da. Qalıcılıq falan. Əvvəlini mən indi paylaşaram, ürəyim. Sən bir dənə get, yorumda yaz. Paylaşacağım. Mütləq yaz, sənə orada cavab verəcəm. Tezən bazı gəl.